Bu xalqın mübarizi də var. Bu xalqın poladı da var. Bu xalqın Cavanşiri də var, Cahangiri də var. Aznavru da var. İvanı da var, Petrovu da var. Mesxeti türkü də var, Rusu da var. Gürcüsü də var. Lahıcı da var, Talışı da var. Azərbaycanlısı da var. Bunlar hamısı bu xalq bu torpağın müdafiəsinə qalxdı. Bunları qaldıran bir qüvvə var idi. Torpaq sevgisi, vətən sevgisi. 44 günlük vətən müharibəsində qazanılan zəfərdə əmək olan 1-ci Qarabağ döyüşləri zamanı torpaqlarımızın azadlığı uğrunda vuruşan Qazi Bəyanat Qasımovdan danışacağıq. Bəyanat Qasımov 15 iyun 1957-ci ildə Şəmkir rayonunun Seyfəli kəndində doğulub. 1964-1974-cü illərdə doğulduğu kənddə orta təhsilə yerənib. Hərbi xidmətini 1975-1977-ci illərdə Almanya'da Rus qoşunların sırasında edib. Bəyanat Qasımov ordudan dönəndə qərarını vermişdi, tarixi öyrənəcəkdi. 1978-1983-cü illərdə Gəncə Dövlət Universitetinin tarix fakültəsində ali təhsil alıb. 1990-1992-ci illərdə Bakı Sosial İdarəetmə və Politologiya İnstitutunda təhsilini artıraraq tarixçi politolog ixtisasına yerənib. 1993-cü ildə könüllü olaraq qardaşı Nəzarət Qasımovla Qarabağ uğrunda gedən döyüşlərə yola düşüb. Desant hücum taboru komandiri, şəxsiyyətin iş üzrə muavin komandir kimi Goranboy, Tərtər, Ağdərə istiqamətlərində gedən döyüşlərdə iştirak edib. Qazimiz deyir ki, döyüş xatirələri keşməkeşli olsa da gürül doludur. Qazanılan qələbədən ağız dolusu danışan Bəyanat Qasımovun sözlərinə görə Ali Başkomandanımız bütün dünyaya sübut etdi ki, bu xalqın döyüşü mükəmməl bilən sərkərdəsi və o əmri yerinə yetirən qoxmaz əskəri var. Birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşında da yaşım 62 isə də hərbi formanı geyinib döyüş başlayan gündən döyüş bölgələrində təlim mərkəzlərində, səngərlərə yaxın yerlərdə hamısında gedib ürəklə hərbiçilərimizin yanında olmağa çalışmışam. 90-cı il gəldi, siyasi gedişatlar, baş verən partlayışlar, terror hadisələr hamısı hamını qızıqlandırırdı, o cümlədən də məni. 93-cü ilin may ayının 13-dən Müdafiə Nazirliyinin əmrinlə Desant hücum taburunun tərkibində döyüş yoluna başlamışam. Hazırlıqlar keçəndən sonra oktyabr ayının 24-ü 93-cü ildə yanvar ayının 15-də yaralanmadığım günə qədər Ağdərə Tərtər Goranboy bölgəsində desant hücum taburunun komandiri kimi döyüş yolu keçmişəm. Baş yarağı nahiyəmlə yaralanmışam. Noyabr ayının 8-də Şuşalınında da, noyabr ayının 10-da müqavilə bağlanıb döyüş dayananda da, dekabrın 10-da parad günü də bu hərbi forma əynimizdən çıxmadı. Çünki ikinci savaşımızda artıq bizim oğullarımız torpaqları geri almışdılar. Artıq mənim 64-65 yaşım var. Mənim ürəyimdə tamam başqa sistem əmələ gəlib. Elə bil ki, fikrimdə tamam başqa duyğular, başqa hiss əmələ gəlib ki, elə bil ki, nəsə öz-özünə sözlər qanir, nəsə bu təşəkkürü adam eləyirsən ki, onunla sənin qohumluq əlaqən yoxdur. Mən oğullara təşəkkür eləmirəm. Çünki oğullar bizim oğlumuzdur, bizim balalarımız, bizim qardaşımızdır. Qalib ordunun, müzəffər ordunun əskərləri, onun şəhidi də, qazisi də, döyüşçüsü də hamısı bugün təqdirə layiqdir. Vətən Müharibəsi Veteranları Birliyi Gəncə Təşkilatının sədri Bəyanat Qasımovun 5 nəvəsi var. Ailəsində igid əsgər yetişdirən Qazi onlara hərbi forma geyindirir və nəvələrini ordu sıralarına hazırlayır.